Ali məhkəmədə ATV-nin aparıcısı Zaur Baxşəliyev barəsində xüsusi ittiham qaydasında verilmiş şikayətə baxılıb. Məhkəmə şikayəti təmin etməyib. Aparıcı ilə bağlı bəraət qərarı qüvvədə saxlanılıb. Qeyd edək ki, Zaur Baxşəliyevə qarşı Cinayət Məcəlləsinin 147-ci böhtan və 148-ci təhqir maddələri üzrə ittiham irəli sürülmüşdü. Aktrisa Xəyalə Quliyevanın ad günüdür. Aktrisa bununla bağlı çəkdirdiyi fotoları izləyicilərinlə bölüşüb. Xəyalə arzularını yazaraq bunları əlavə edib. Bugün mənim ad günümdür. Özümə ən gözəl arzularımı eləyirəm. Daha çox xoş günlər, daha çox sevinç, daha çox uğur. Keçmişdə qalan hər şey bir dərs, qarşıda isə daha parlaq günlər var həyatımda. Gözəl sürprizlər və ən əsası daxili rahatlıq olsun. Özümə söz verirəm. Daha güclü, daha xoşbəxt və daha inamlı olacağım. Ad günüm mübarək. Qeyd edək ki, aktrisanın 2 övladı var. Planet ifaçısı Hüseyn Məhəmmədoğlu artıq toylarda bəy və gəlinin vağzalı istəmədiyini deyib. Axşamaza istinadən xəbər veririk ki, musiqiçi Muğam ifaçılarının da buna şərait yaratdığını bildirib. Artıq neçə toydu vağzalı ifa etmirik. Müəyyən mahnılar seçilir. Muğam ifaçılarının ifasında xarici mahnı mənşəyi bilinməyən mahnılar bəy və gəlin bununla içəri daxil olur. Amma vağzalını unutmaq olmaz. Bir vaxtlar Muğam da belə idi. Birinci xanım Mehriban Əliyeva Muğamı yenidən ayağa qaldırdı və dünyaya tanıtdı. Bugün Muğam ifaçıları vağzalını unutturmağa şərait yaradırlar. Gözəl oxuyurlar, ifalar qəşəngdir, amma vağzalının yeri başqadır. Çox xahiş edirəm, heç olmasa toyda əvvəldə 15 dəqiqə oxunsun.